Prezident İlham Əliyev məşğulluq haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunu təsdiq edib. Yeni Sabah nöqtəsi xəbər verir ki, qanuna əsasən sosial iş yerlərində şəhidlərin ailə üzvlərinin əmək haqqının bir hissəsi dövlət tərəfindən ödəniləcək. Qanuna görə sosial iş yerlərinin təşkili zamanı şəhid ailəsi üzvlərinə üstünlük veriləcək. Qeyd edək ki, məşğulluq haqqında qanuna əsasən sosial iş yerlərində işçilərin əmək haqqının bir hissəsinin müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən maliyyələşdirilməsi qaydası müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum tərəfindən müəyyən edilir. Əmək haqqının işsizlikdən sığorta vəsaiti hesabına maliyyələşdirilən hissənin bir məbləği müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən əvvəlki il üçün müəyyən olunmuş ölkə üzrə orta aylıq nominal əmək haqqından çox olmamaq şərti ilə işə götürənin ştat vahidi üzrə nəzərdə tutulmuş əmək haqqının və əmək haqqından tutulmaların, yəni əməyin ödənişi fondundan hesablanan məcburi dövlət sosial sığorta haqqı, işsizlikdən sığorta haqqı, islahatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından icbari sığorta haqqı 50%-ni təşkil edir. Sosial iş yerlərində 2 ildən az olmayan müddətdə bağlanan əmək müqaviləsi ilə işə götürülmüş işçilərin əmək haqqının bir hissəsi müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum tərəfindən 3 aydan az və 12 aydan çox olmayan müddətdə maliyyələşdirilir. Əmək haqqı sistemi ilə nəzərdə tutulan mükafatlar, əmək haqqına əlavələr, artımlar, habelə iş vaxtından kənar vaxtlarda görülən işlərə görə verilən ödəmələr və digər ödənişlər Azərbaycan Respublikasının Əmək Məcəlləsində müəyyən edilmiş qaydada işə götürülənlərin vəsaiti hesabına maliyyələşdirilir. Hər bir işə götürən üzrə sosial iş yerlərinin sayı həmin işə götürənin işçilərinin ümumi sayının 20%-dən, lakin hər bir işə götürən üzrə 10 sosial iş yerindən çox olmamalıdır. Daxili İşlər Nazirliyi Bakıda bərbərxanada qadına qarşı zorakılıq edən polis əməkdaşı ilə bağlı məsələni araşdırır. Oxu24.com Qafqaz İnfo istinadən xəbər verir ki, hadisə fevralın 12-si saat 16 radələrində Yasamal rayonu Şıxəli Qurbanov küçəsində yerləşən bərbərxanaların birində baş verib. Məlumata görə Yasamal rayon polis idarəsi 27-ci polis bölməsinin sahib müvəkkili Qubadov Camal, Qubadoğlu bərbərxanaya daxil olaraq qeydiyyatçı işləyən qadına maska taxmadığına görə cərimə yazacağını bildirib. Vətəndaş isə maska taxdığını bildirərək buna etiraz edib. Daha sonra isə sahə müvəkkili bərbərxanada həmin qadına qarşı fiziki təzyiq edərək onu itələyib. Ardınca isə polis əməkdaşı Qubadov həmin xanımı polis bölməsinə aparıb və ona cərimə protokolu yazıb. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətindən Qafqaz İnfoya bildirilib ki, məsələ ilə bağlı müvafiq araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq hadisə hüquqi qiymət veriləcək. Pandemiya başlayanda kifayət qədər pərakəndə yanaşmalar nümayiş olunurdu. Redaktor Nöqtazın xəbərinə görə bunu Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin təşkilatçılığı ilə keçirilən COVID-19 pandemiyası və peyvəndlənmənin geosiyasi aspektləri adlı beynəlxalq webinarda Azərbaycan Respublikasının köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Prezidentin köməkçisi qeyd edib ki, Azərbaycan da daxil olmaqla bir sıra ölkələr vaksinasiya prosesinə başlayıb. Əhalinin risk kateqoriyası məsələsində də konkret yanaşmaları müşahidə edirik. Hər bir fərd təhlükəsiz olmalıdır. Vaksinlərin milliləşdirilməsi problemi var. BMT-nin baş katibi də bu məsələyə toxunub. Bu kimi meyilləri biz də müşahidə edirik. İlkin mərhələdə 90% vaksinlər daha yüksək gəlirli ölkələr tərəfindən alınıb. Hikmət Hacıyev vurğulayıb ki, Azərbaycan Prezidentinin də son müsahibələrində qeyd etdiyi kimi, qabaqcıl ölkələr vaksinin paylanmasında razılığa gələ bilmir. O qeyd edib ki, global vaksinasiya proqramı hamının təhlükəsizliyini və hamı üçün bərabər imkanlar yaradılmasını təmin etməlidir. Vətən müharibəsində itkin düşən kiçik Çavuş Quliyev Əkbər Güləhmədoğlunun şəhid olduğu müəyyənləşib. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə şəhidimizin yaxınları məlumat verib. Hərbçimizin şəhid olduğu DNT analizi nəticəsində təsdiqlənib. Şəhidimizin sabah Neftçalanın Xıllı kəndində cənazə namazı qılınacaq.
Daha sonra Quliyev Əkbərin nəşi Bakıda 2-ci Fəxri Xiyabanının yanındakı Şəhidlər Xiyabanında torpağı tapşırılması üçün paytaxta gətiriləcək. Qeyd edək ki, 2000-ci il təvəllüdlü Əkbər Quliyev hərbi xidməti Tərtərdə başa vurub. O, müharibədən öncə təlimlərə cəlb edilmiş, daha sonra isə döyüşlərə qatılmışdı. Allah rəhmət eləsin. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Amerika Birleşmiş Ştatının yeni prezidenti Joseph Biden'a müraciət edib. Redaktor Nöqtas xəbər verir ki, o Amerikalı həmkarını terrorçularla bağlı obyektiv mövqe tutmağa çağırıb. Separatçı terror təşkilatı 1984-cü ildən bəri 30 min mülki vətəndaşımızı qətlə yetirib. Bunların içində ana bətnindəki uşaqdan yaşlıya dək, fəhlədən müəlliməyə dək, çobandan mollaya dək, cəmiyyətin hər təbəqəsindən insanımız var. Dünyaya deyirik ki, gəlin bu alçaqların gerçək yüzünü yaxşı görün. Cənab Bəydin, sən də bunları yaxşı tanı, amma bunları tanıyarkən FETÖ-nü də unutma, deyə Erdoğan vurğulayıb. Ermənistan mediası Artsakh müdafiə ordusunun əsgərləri üçün yeni çağırışa başlayıb. Başlıqlı yazılar dərc etməyə başlayıb. Hətta Xankəndi hərbi komissarlığı önündə çəkildiyi iddia edilən şəkillər paylaşılıb. Artsakh müdafiə ordusu qalıb mı? Bu çağırışçılar harada xidmət göstərəcək? Yeni Sabah Nöqtas xəbər verir ki, Sosial Tədqiqatlar Mərkəzinin mətbuat xidmətinin rəhbəri, Beynəlxalq məsələlər üzrə mütəxəssis Əziz Əlibəyli məsələ ilə bağlı bizim yol.info açıqlaması zamanı bildirib ki, bu dəhliz məsələsi ilə bağlıdır. Onun sözlərinə görə bütövlükdə Zəngəzurdan dəhlizin açılmasına qədər Rus ilə Türkiyə arasında münasibətlərin dəqiqləşdirilməsi prosesi davam edəcək. Bu kontekstdə daha öncə nəzarət üzrə birgə mərkəz təsis edildi. Türkiyə və Rusiya nümayəndələri orada birgə nəzarət həyata keçirirlər. Bütün bunlar onunla əlaqədardır ki, çox qlobal böyük bir layihə var ortada. Türkiyədən başlayan yol gəlib keçməlidir Türk dilli dünyaya. Hətta bu yoldan cənubda İranda faydalanacaq və Pekinə qədər uzanacaq. Bu yol üzərində əsas ölkələrdən biri Azərbaycan və Türkiyədir. Bu qələbənin iqtisadi və siyasi nəticələrindən biri də həmin bölgədə birbaşa dəhlizin açılması ilə bağlıdır. O dəhliz əhəmiyyətinə görə Qarabağda baş verən qarşı durmadan daha üstündür. Çünki bu qlobal səciyyə daşıyır. Belə bir dəhlizi reallaşdırmaq üçün maneə olan səbəblərdən biri də Dağlıq Qarabağ və ətraf ərazilərin işğalda olması idi. Bunlar öz əksini tapdı və azad edildi. Əziz Əlibəyli vurğulayıb ki, Zəngəzur dəhlizinin açılmasından sonra bölgədə vəziyyət tamamilə dəyişəcək. İndi əhali orada vahid, kompakt şəhildə qalıb. Rusiya güzəşt əldə etmək üçün müəyyən dərəcədə onların da varlığından yararlanmağa çalışır. Bundan zaman-zaman təzyiq məqsədi ilə istifadə edir. Biz orada çox məsələlərin şahidi ola bilərik. Artsakh adı altında yenidən qurma 2000-dən artıq qüvvənin orada olması, müxtəlif hökumətlərin özünü müəyyən etməsi, müxtəlif vəzifəli şəxslərin meydana çıxması və s. məsələlər hamısı sadəcə təxribat məqsədi daşıyır. Rusiya çalışır ki, daha artıq güzəştlər əldə etsin. Çünki Zəngəzur dəhlizinin açılmasından sonra bölgədə vəziyyət tamamilə dəyişəcək. Bizim orada müttəfiqlərimiz var. Türkiyə, Böyük Britaniya bizim müttəfiqlərimizdir. Qarabağla bağlı məsələdə həmin o kontekstdə həllini tapacaq. Nə onların hökuməti qalacaq, nə də indi adlandırdıqları ordu. Çünki vahid iqtisadi məkan, yollar və s. bunlar hamısı qazanc və dividendlərdir ki, hətta bu istiqamətdə Paşinyan kimi adamları da öz yanımızda görəcəyik. Ona görə də bu məsələlərə oyunun bir parçası kimi baxmaq lazımdır. Bundan hansı formadasa ehtiyatlanmağa çox ehtiyac yoxdur, deyə o bildirib. Keçmiş Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov barəsində seçilən həbs qətimkan tədbirinin dəyişdirilməsi üçün verilən apellyasiya şikayətinə baxılıb. Reportun məlumatına görə Bakı Apellyasiya Məhkəməsi şikayəti təmin etməyib. Qeyd edək ki, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan Müslümov Cinayət Məcəlləsinin 308.2-ci ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə 211.3.2-ci və 311.3.3-cü maddələri təkrar külli miqdarda rüşvət alma ilə təqsirləndirilir. Onun barəsində Səbəli rayon məhkəməsinin qərarı ilə həbs qətimkan tədbiri seçilib.
Rəsmi məlumata görə Müslümov Nazirliyin Dövlət Əmək Müfəttişliyi Xidməti tərəfindən ölkə ərazisində istehsal, sosial məişət və İHŞ təyinatlı obyektlərin inşası və yenidən qurulması zamanı əməyin mühafizəsi tələblərinə əməl olunması, onların istismara buraxılmasına razılığın verilməsi, əməyin mühafizəsi tələblərinə uyğunluğu ilə bağlı məsələlərdə aparılmış yoxlamaların nəticələrinə görə müxtəlif vaxtlarda külli miqdarda pul vəsaitləri qismində təkrar rüşvət almasına dair məlumatlar əldə olunmuşdur. Eyni zamanda Daxili Nəzarət Şöbəsi tərəfindən ərazi strukturlarında aparılmış yoxlamaların nəticələri ilə bağlı onun həmin nazirliyin müxtəlif ərazi şöbələrinin rəhbərlərinin hər birindən 10 mindən 30 min manata dək külli miqdarda təkrar rüşvət alması əsaslı şübhələr müəyyən edilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir. Koronavirusa yenidən yoluxma və onların nəticələri barədə məlumatlar öyrənilənə qədər maska rejimi qalacaq. Milli Nöqtəsi xəbər verir ki, bu fikri professor Aleksandr Lukaşev deyib. Mütəxəssis TASA verdiyi müsahibəsində təkrarlanan halları izləmək daha çətindir. Yenidən yoluxmaların baş verdiyini bilirik, amma nə qədər olduğunu bilmirik və bu məlumatları öyrənənə qədər maska taxmağa davam edəcəyi deyib. Lukaşev hesab edir ki, təkrar infeksiyanın baş verməyəcəyinə dair heç bir zəmanət yoxdur. Mütəxəssis antikorların yalnız 10-20%-nin virusa qarşı təsirli olduğunu və bunların sayına təsir göstərməyin son dərəcə çətin olduğunu əlavə edib. Professor əlavə edib ki, bədən hansı antikorların təsirli olacağını bilmir və əksəriyyəti patogenlə mübarizədə faydasız olacaq bütöv bir kompleks inkişaf etdirir. Bundan əlavə artıq immunoglobinlər hətta faydalı maddələri kənarda saxlayaraq infeksiyanın yatırılmasına mani ola bilər. Standart testlər yalnız qanda plazma zülallarının olmasını göstərir. Lakin bunlardan hansının virusları zərərsizləşdirəcəyi bilinmir. Bunu yalnız canlı bir virus istifadə edərək xüsusi araşdırmanın köməyi ilə tapmaq olar, ekspert qeyd edib. Alim infeksiyadan sonra ilk günlərdə koronavirusun selikli qışada çoxaldığını, antikorların qanda olduğunu və birincil infeksiyanın qarşısını ala bilməyəcəyini vurğulayıb. Üstəlik, immunoglobinlər bunun üçün nəzərdə tutulmayıb, yalnız bədənin infeksiyanı tez bir zamanda aşmasına kömək edir. Bu səbəbdən bir çox antikorun olması yaxşıdır, amma bu, hüceyrələrin yoluxa bilməyəcəyinə 100% əmanət verə bilməz, professor yekunda bildirib.